Balaca ulduzun yuxu səyahəti. Bu nağıl indi yatmaq istəyən balaca ürəklər üçündür. Biri var idi, biri yox idi. Sakit bir gecədə göy üzündə balaca bir ulduz var idi. O ulduz çox yorulmuşdu. Bütün günü parlayıb dünyanı işıqlandırmışdı. Ulduz gözlərini yummaq istədi. Amma bilmirdi yuxuya necə getsin. O zaman ay ona asta səslə dedi: "Dərin nəfəs al və bütün yorğunluğunu küləyə ver." Balaca ulduz nəfəs aldı. Bir dəfə, bir dəfə də göy üzündə hər şey sakitləşdi. Külək dayandı, quşlar yox getdi. Ulduz özünü yumşaq bir buludun üzərində hiss etdi. Bulud onu qucaqladı. "İndi yat," dedi ay. "Sabah yenə parlayarsan." Balaca ulduz gülümsədi və şirin yuxuya getdi. Gecəniz xeyrə qalsın, əziz uşaqlar. Kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Gələn görüşlərədək.